Çox yaxşı bir haldır ki, burada bugün diasporadan və Xarici İşlər Nazirliyindən toxunuldu. Əslində, ən yaxşı informasiya müharibəsini prezidentin elə özü eləyir. Valdayda, Münhendə, Aşqabadda tutarlı onun Paşinyana cavabı, erməni o xissətini, xüsusiyyətini göstərməsi nəticəsində Rusiyanın canıbında Nijdəyə ucaldılmış abidə təsəvvür edin. O, Sovetlərə qarşı vuruşub, amma Rusiyanın canıbında ona abidə qoyulmuşdu. O, nəhayət ki, söküldü. Amma digər məqam ondan ibarətdir ki, Nikol Paşinyan Putinlə münasibətləri bəli, soyuqdur və s. Amma geosiyasi maraqlar var ki, onlar şəxslərdən asılı olmayaraq ölkələr bir-birini mütləq şəkildə müdafiə edəcəklər. Yəni, hakimiyyətdə Nikol Paşinyan olsun və yaxud digəri. Rusiya üçün də Cənubi Qafqazda bu münaqişənin olması hər iki tərəfə bir rıçaqdır. Təbii ki, bir məsələ bəli ola bilər. Putin Nikol Paşinyanı cəzalandırmaq üçün, onu hakimiyyətdən qovmaq üçün ətraf rayonlar kartından istifadə edə bilər bir neçə ay sonra və bir neçə rayonun Azərbaycan əgər cəbhədə öz torpaqlarını geri qaytarmaq üçün hər hansı bir davranışda bulunarsa, göz yumar. Yəni, müharibə qısa müddətli müharibədən qısa müddətli müharibədən söhbət gedir. Bu, bəli, biz bunu açıq şəkildə deyə bilərik. Bu, Nikol Paşinyanın hakimiyyətinin getməyi üçün. Digər məsələ, bəli, Paşinyan gəlib Putini öz babasını mənlə göstərir, hansı ki, Rusiyaya qarşı çıxış eləyir. Paşinyan gəlib Qazprom Ermənistana qarşı, deməli, orada hansı məhkəmə prosesləri edir və ən əsası Robert Kaçaryana qarşı, hansı ki, bu yaxınlarda hətta Sergey Lavrovla Nasakayanın arasında telefon danışığında da bu məsələ müzakirə olundu. Yəni, burada bir digər də məsələ var. Nikol Paşinyanın arxasında bugün erməni xalqıdır. Gəlin, biz bunu etiraf edək. Hələlik erməni cəmiyyətinin daxilində onun legitim faizi kifayət qədərdir. Xalq bezmişdi Kaçaryan, Sarkisyan, Qarabağ klanından. Və digər məsələ ondan ibarətdir ki, onun arxasında ümumdünya erməni diasporasıdır. Əl-əl xüsus Amerikadakı erməni diasporası, qərb ölkələrindəki erməni diasporası. İndi burada bir maraqlı məqam var. Son zamanlar Rusiyanın canubunda da ermənilər kifayət qədər aktivləşib. Başda Erta, Russia Today-in başçısı olan Simonyan başçı olmaqla Krasnodar qubernatoruna qarşı artıq onlar mübarizəyə başlayıb kütləvi informasiya vasitələrində. Və Ermənistan daxilində də Rusiyaya qarşı mübarizə gedir. Kim bilir, bəlkə 1980-ci illərin sonlarında necə Amerika həm də erməni kartından istifadə edərək Cənubi Qafqazda münaqişə yaratdı və SSR-ini dağıtdı, eyni məsələni bugün də edə bilər. Zarbə, onda belə çıxır ki, Paşinyan belə strateji düşüncə ilə belə bu təxribatçı təzə papa axtarır, papa, ata axtarır. Bu artıq o tapıb. Tapıb artıq, tapıbdır. Soros-fondu və digərləri Nikol Paşinyanın arxasındadır. Bəzi, qərb də bilirsiniz, vahid deyil. Orada da ayrı-ayrı güclər və qruplar var. Bu bir məsələ. Bir də əziz müəllim toxundu, mən digər məsələyə toxunmaq istəyirəm. Bizim qarşımızda bugün ermənilər deyil. Bizim qarşımızda təkcə Nikol Paşinyan deyil. Yəni kim əgər düşünürsə, o Şuşaya gedir və yaxud əl-əl xüsus Qazaq istiqamətində son zamanlar Ermənistan çox ordusu fəallaşıb. Fəallaşıblar Azərbaycanı belə deyək, açıq-açıq provokasiya təhrik edirlər. Şuşa məsələsində də, Qazaq məsələsində də, digər məsələlərdə də. Bu ola bilər ki, ayrı-ayrı qrupların, dünyadakı ayrı-ayrı ölkələrin Azərbaycana bir təzyiqidir. Çünki Azərbaycanda son zamanlar, 2018-ci ilin prezident seçkilərindən sonra islahatlar gedir, siyasi islahatlar gedir, kadr dəyişiklikləri olur və görünən odur ki, bu kadr dəyişikliyini kimsə həzm edə bilmir. Və bu Ermənistan deyil, bu ermənilər deyil. Kadr dəyişikliklərini həzm etmək istəmədiklərindən hücum edirlər. Hər kəs bilir bu qüvvələrin, Cənubi-Qafqazda ölkədə maraqlı olan qüvvələrin. Və digər məsələ, biz ona görə də bugün həmrəy olmalıyıq. Bizi bayaq toxunuldu bu məsələyə. Şuşa məsələsində deyirlər ki, niyə biz nəsə raket atmadıq və s. Birincisi, onun Şuşaya getməsi, Xankəndinə getməməsinin iki əsas səbəblərindən biri ondan ibarətdir ki, Xankəndi satıcı baxımdan daha çox Azərbaycanın hərbi hava qüvvələrinin hədəfinə asanlıqla düşən bir belə deyək şəhərdir. Bir də Şuşa bizi daha çox yandırır. Və Şuşa daha belə deyək, dağlıq bölgəsidir və simvolik Qarabağın həmişə paytaxtı olur.